Real Vətəndaş Hərəkatı büdcə siyasətinə baxış adlı tədbir keçirib. Tədbirdə bir sıra ekspertlər, media nümayəndələri iştirak edib. Tədbiri giriş sözü ilə açan Realın icraçı katibi Natiq Cəfərli tədbirin keçirilməsinin məqsədi haqqında məlumat verib. İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin rəhbəri, Realın İdarə Heyətinin üzvü Azər Mehdiyev 2013-cü il dövlət büdcəsi haqqında ətraflı məlumat verib. Bu da belə deyək, ən çox davranılan və belə deyək, hükməti hesab elədiyi rəqəmlərdən biridir. Çünki burada biz görürük, davamlı olaraq dövlət büdcəsinin həm gəlirləri, həm də xərcləri artır. Yəni bu təbii ki, hökumət üçün geniş manevr imkanları yaranır. Yəni büdcə siyasətində də bizim əsas burada daha bir diaqramı sizin diqqətinizə çatdırmaq istəyirəm. Ümumi daxili məhsul və büdcə xərclərinin artım tempinin müqayisəsi arasında əlaqə məsələsi. Burada həm ümumi daxili məhsul real artımı, həm ümumi daxili məhsul nominal artımı templəri arasında qrafik asılıq. Bir də büdcə xərclərinin artım dinamikası arasında əlaqəni görürük ki, biz Azərbaycanda büdcə xərclərinin artım dinamikası hər zaman yalnız 2009-cu il istisna olmaqla ümumi daxili məhsulun real artım templərini qabaqlayıb. Bu da təbii ki, təhlil zamanı önəmli bir tendensiyadır. O, 2013-cü il dövlət büdcəsində qeyri-neft sektorunun payının ötən illərlə müqayisədə daha çox olacağını söyləyib. Gəlirləri mənbələrdir, bir də qeyri-neft sektoruna daxil olmaları biz görürük. Əslində qalsa, deməli, sarı xəttdən aşağı hissə hamısı, deməli, sarı, qəhvəyi və göy hissə hamısı neft gəlirlərini xarakter edir. Biz görürük ki, 2004-cü ildən baxdıyaraq, 2011-ci ilə qədər keçən dövr ərzində neft büdcə gəlirlərində qeyri-neft sektorundan daxil olmaları kəskin şəkildə aşağı düşüb. Hətta belə deyək ki, burada rəqəmlərlə də ifadə olunur. Baxıyoruz, sıxırda daha dəqiq ifadə olunur. Göy isə neft sektorundan daxil olmaları göstərdik. Haradasa gəlin 74% səviyyəsinə çatır. Məsələn, 2012-ci ildə bu 75%-i, 2013-cü ildə yenə 75% təşkil edir. Çox ciddi bir hissə isə, yəni aktiv olaraq, əgər 2003-cü ildə büdcə gəlirlərinin 70%-ini neft gəlirləri təşkil edirdisə, 2011-ci ildə 70-75%-ini neft gəlirləri təşkil edir. Burada çox ciddi məqam ondan ibarət deyil, neft sektorundan gəlirlər adı altında olan bölməyə müəyyən gəlirlər neft sektorundan və yaxud dolayısı neft gəlirlərinin təsirindən daxil olmalar görülür. Yəni bu əslində birbaşa Azərbaycan büdcəsinin neft sektorundan nə qədər kəskin bir asılıqda olduğunu və bu asılıqdan davamlı olaraq artırımın göstəricisidir. Real Hərəkatının üzvü Rövşən Ağayev öz çıxışında büdcə gəlirlərinin formalaşması və bu sahədə olan əsas tendensiyalardan danışır. 12,4%, 2,1 milyard manat büdcə xərclərində, deməli, büdcə gəlirlərində artım var. Üst-üstə 19 milyard manat bizim büdcəmiz olacaq, bir qədər çox. Yəni bu dollarla 25 milyard dollar civarındadır. Amma biz büdcənin həm gəlir, həm xərc strukturunu təhlil edəndə çox belə anormal bir artım, deməli, biz mənzərəsini görürük. Məsələn, büdcə gəlirləri 2 milyard 116 milyard manat artacaq gələn il. Amma onun o artımın 87.5%-i 2 mənbə hesabına təmin olunacaqdır. Dövlət Qarant Fondunun transferləri hesabına, bir də əlavə dəyər vergisinin artımı hesabına. Faktik olaraq, yəni digər gəlir mənbələrinin, bu əslində təkcə büdcənin özünün bugünkü formalaşmış gəlir mənbələrinin məhdudiyyətli, belə deyək, çox məhdud olduğunu, diversifikasiya olunmadığını göstərir, həm də onu göstərir ki, növbəti illərdə artımın özü də çox məhdud mənbələr hesabına təmin olunur. Məsələn, tutaq ki, belə deyək də, bu iqtisadi siyasətin məntiqi olmalıdır ki, son 7-8 ildə davam edir, yəni hökumətin regionların inkişafına böyük pullar xərclədiyini iddia edir, ümumiyyətlə iqtisadiyyata böyük pullar qoyur. Əslində, onun bir nəticəsi özün büdcədə tutaq ki, mənfəət vergisinin artımında göstərməliydi, gəlir vergisinin artımında özünü göstərməliydi. Amma biz nəyə şahid oluruq? Biz görürük ki, məsələn, tutaq ki, yenə deyirəm, gəlirlərin ümumi artımının 87.5%-i 2 mənbə hesabına olunursa, biz baxıb görürük ki, mənfəət vergisi cəmisi 29 milyon manat var. Fikir verin, 2012-ci ildə mənfəət vergisi cəmi 29 milyon manat artacaq. Hələ onun özü də bugünkü büdcə sənədi, 2013-cü büdcə sənədlərinin təhlili imkan vermir ki, biz ümumiyyətlə o artımın, məsələn, neft şirkətinin mənfəət vergisinin hesabına olmayacağını bilmirik. Yəni, bugün hökumətin təqdim elədiyi büdcə sənədləri bu cür təhlilləri çox təəssüf ki, imkan vermir. Eyni qaydada da Hesablama Palatasının təqdim elədiyi rəylər bilmək olmur ki, mənfəət vergisi düzdür. Hasilatın pay bölgü sal işləri üzrə, yəni xarici neft şirkətlərinin ödədiyi vergiləri verirlər. Amma tutaq ki, neft şirkətinin
vergiler ödeyeceği vergiler struktur üzere təqdim olunmadığına göre hala ben bir xeyli şüphelendim ki, mümkündür ki bu 29 milyon manatlıq çok kiçik artım, yani 1.2% mənfəət vergisinin artımı olacak. Daha sonra tədbirdə iştirak edən Realın İctimai Birliyinin həmtəsisçisi Zöhrab İsmailov, Realın Məclis Başkanı Erkin Qədirli, İqtisadçı Alim Nazim Məmmədov və digərləri öz məruzələri ilə çıxış edərək 2013-ci il dövlət büdcəsi ətrafında fikirlərini bildiriblər. Ən çox tənqid edənlər hökumətdir. Turub deyə bilər ki, biz daxil qoşulmaq